Qlobal düzəndə baş verən dəyişikliklər hər bir dövləti, müttəfiq və tərəfdaşını daha pragmatik yolla, dəqiq və sınanmış metodlarla seçmək məcburiyyətində qoyur. Avqustun 6-sında BMT-nin Təhlükəsizlik Şurasında erməni havadarlarının təşəbbüsü ilə qaldırılan Laçın yolunun açılmasına dair dinləmələr Azərbaycanın bu istiqamətdə düzgün addımlar atdığını tam şəkildə təsdiqləyir. Təhlükəsizlik Şurasının iclasında üzv ölkələrin hadisələri hayların deyil, məhz Bakının baxış bucağı müstəvisindən dəyərləndirməsi əlbəttə ki, Azərbaycanın beynəlxalq tribunalarda daha bir diplomatik uğuru kimi qiymətləndirilməlidir. Amma prosesləri hər zaman olduğu kimi yanlış yorumlayan və Ermənistanın çirkin planlarını realizə etməyə çalışan bəlli qüvvələr də var. Bu dəfəki sesiyada həmin ampulada gözlənildiyi kimi Fransa və Malta çıxış etdi. Üstəlik, iclasda Birləşmiş Ştatlar, Çin və Böyük Britaniyanın da Laçın yolu probleminə yanaşmasını tam obyektiv adlandırmaq olmaz. Onların Ermənistanın bölgədə törətdiyi hərbi təxribatları görməzdən gələrək Bakıya Laçın yolu ilə hərəkəti tam bərpa etmək mesajları beynəlxalq hüququn faktiki siyasi təsir alətinə çevrildiyini bir daha sübut etdirir. Böyük dövlətlər, hansılar ki bu beynəlxalq hüququn təminatçısı rolunu özlərinə götürüblər, onlar birinci bu hüququ pozurlar və sonra da onu əsaslandırırlar. Ölkələr deyəndə mən bütün böyük ölkələri nəzərdə tuturam. Hərəsi öz, necə deyərlər, xətti ilə ya konvensiyaları pozur, ya beynəlxalq hüquq normalarını pozur, ya oturuşmuş beynəlxalq davranış qaydalarını pozur və bunu heç gizlətmir də. Ona görə, əlbəttə ki, biz ilk növbədə özümüzü qorumaq üçün, öz müstəqilimizi qorumaq üçün, seçimimizi qorumaq üçün, həyat tərzimizi qorumaq üçün, ərazi bütövlüyümüzü qorumaq üçün daha güclü olmalıyıq. Amma şükür, çox şükür ki, Azərbaycan güclüdür və özünün postmüharibə imperativlərini beynəlxalq oyunculara nəyin bahasına olursa olsun qəbul etdirmək qüdrətindədir. BMT Təhlükəsizlik Şurasının haqqını danışdığımız iclasında Ermənistanın Qarabağa dair humanitar fəlakət, blokada, etnik təmizləmə kimi yalanlarının ifşası da məhz ölkəmizin gücünü göstərir. İclasın Azərbaycan üçün uğurlu nəticələri isə bunlardır. 1. Şura üzvlərinin əksəriyyəti dövlətlərarası münasibətlərin ərazi bütövlüyü və suverenlik prinsipinə hörmət əsasında tənzimlənməsi və sülh sazişinin imzalanması mövqeyindən çıxış etdilər. Ermənistan keçən ilin oktyabr ayında rəsmən Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Mən dedim ki, bu sözlər kifayət deyil. Daha dəqiq sözlər deyilməlidir və keçən ay artıq bir daha rəsmən nəinki ərazi bütövlüyümüz Ermənistan tərəfindən tanınıb, hətta Azərbaycan ərazisinin parametrləri də qeyd olunub. Yəni bu müsbətə doğru atılan bir addımdır, ancaq bundan sonra həmən bu ifadələr kağız üzərində də olmalıdır və Ermənistan buna imza atmalıdır. Belə olan halda Cənubi Qafqazda uzun müddətli sülh yarana bilər. Əks təqdirdə sülh olmayacaq. 2. Qarabağda yaşayan ermənilərin hüquq və təhlükəsizliyinə zəmanətin verilməsi məsələsində Bakının təşəbbüslərinə dəstək ifadə olundu. Bu yerdə kiçik bir haşiyə çıxaraq qeyd edək ki, Ermənistan bu məsələ üzrə mövqeyini bir neçə dəfə dəyişərək dünya birliyini də çaşbaş qoyub. Bugün rəsmi İrəvan etnik ermənilərin hüquq və təhlükəsizliyi haqqında danışarkən beynəlxalq mexanizmlərin tətbiqi, dolayısıyla beynəlxalq qarantiyanın təmini tələbini irəli sürür. Məqsəd? Azərbaycan və separatçı rejimin bir masa arxasında oturduğu barədə dünyaya car çəkmək, faktiki Qarabağın müstəqil tərəf olduğunu sübuta yetirməkdir. Ancaq nə baş verdi? Təhlükəsizlik Şurasının üzvlərinin böyük bir hissəsi Qarabağ ermənilərinin hüquq və təhlükəsizliyinin ərazi bütövlüyü prinsipi üzərindən təmininə səs verdilər. Və bu addım Qarabağın Azərbaycanın tərkib hissəsi olduğu həqiqətinin BMT müstəvisindən tanındığının daha bir faktoloji təsdiqi sayılmalıdır. Qarabağ Ermənistan should understand. Qarabağ erməniləri başa düşməlidirlər ki, təhlükəsizlik təminatları,
hüquqlarını, o cümlədən təhsil, mədəniyyət, dini, bələdiyyə hüquqlarının təmin edilməsi ilə Azərbaycan cəmiyyətinin bir hissəsi olaraq onlar normal həyat yaşayacaqlar. Onlar manipulyasiyanın girovu olmağına son qoyacaqlar. Həmçinin onlar başa düşməlidirlər ki, bizi saymamağa davam etsələr, bizim mövcud olmadığımız kimi davranmağa davam etsələr və ya dırnaq arası prezidenti, dırnaq arası nazirləri, dırnaq arası parlamentariləri olan qondarma ölkədə yaşayırlarmış kimi davransalar, bugün olduqları vəziyyət onların xeyrinə dəyişməyəcək. Elə bu yerdə üçüncü məqama da toxunaq. Bu nədir? BMT Təhlükəsizlik Şurasının üzvləri Ermənistanın Laçın yolunun Qarabağla yeganə əlaqə yolu iddiasını rədd edərək Azərbaycanın Ağdam-Xankəndi yolu ilə humanitar yardımların daşınmasının mümkünlüyü təşəbbüsünə dəstək ifadə etdi. Buradan çıxan nəticə, beynəlxalq birlik Qarabağdakı etnik ermənilərin aclıq keçirdiyi, insanların günün günorta çağı qidasızlıqdan həyatlarını itirdiyi və bölgədə xəstəliklərin tüğyan etdiyi barədə dezinformasiyalarına yox dedi. İndi oynayın nə qədər istəyirsiniz. Haylar. Bir sözlə, Ermənistanın Laçın sərhəd buraxılış məntəqəsinin Qarabağ erməniləri üçün yeganə həyat və dünyaya çıxış yolu olması ilə bağlı böhtan kampaniyası növbəti dəfə iflasa uğradı. Üstəlik, hayların bu mövzu ətrafında bundan sonra manipulyasiya etmələri də o qədər asan olmayacaq. Çünki artıq Qarabağdakı separatçı rejimin mövqeyində də müəyyən deqradasiya müşahidə olunur.